Salam hörmətli izləyicilər. Biləcəri Musiqi məktəbinə 300 nömrəli məktəbə yaxın bir ərazidə belə bir həyətyanı sahəsi olan, normal həyəti olan 3 otaqdan ibarət evimiz çıxıb satışa. Evin mərtəbə arası monolit beton, ikinci mərtəbənin tikilməsi üçün monolit verilib. Belə bir sanitar qovşağı, ev şəxsi bir tikilidir. Yola ostanovkaya yaxın bir məsafədə. Evin ilkin qiyməti 85 min nəzərdə tutulub, qiymətdə razılaşmaq olar. Çıraq Əmlak kanalına abunə olun ki, hər hansı bir videolar işlənəndə sizlərə çatsın. Alana da satana da Allah xeyir versin. Başqa hər qiyməti evlərimiz var. İstənilən vaxt əlaqə saxlaya bilərsiniz. Əgər sizlərin də hər hansı bir satışda əmlakınız varsa, bizə müraciət edin. Qısa bir zamanda satışına köməklik göstərək. Sağ olun, Allah xeyir versin. Dediyim kimi evin ilkin qiyməti 85 min nəzərdə tutulub, təcili satılır.